Bakıda Heydər Əliyev və Azərbaycan tarixi adlı 3-cü Ümumi Respublika bilik yarışı keçirilib. 42 ali məktəb komandasının iştirak etdiyi yarışda 3 əsas yerin qalibi müəyyənləşib. Ümumi Respublika yarışı Heydər Əliyev Mərkəzinin təşkilatçılığı və Təhsil Nazirliyinin dəstəyi ilə reallaşıb. Azərbaycan gəncinin bugün apardığı elmi tədqiqatlar, araşdırmalar içərisində ümumili lider Heydər Əliyevlə bağlı mövzular əsas yerlərdən birini tutur. Heydər Əliyev dühası gənclər üçün daim əlçatmaz olub. Onlar bu böyük şəxsiyyətin həyatı, yaradıcılığı haqqında hər gün, hər saat nə qədər bilgi əldə etsələr belə, yenə də araşdırmalarını davam etdirməkdə maraqlıdırlar. Odur ki, bir-birinin ardınca gənclərin Heydər Əliyev şəxsiyyəti ilə bağlı bilgilərinin artırılması məqsədi ilə respublika səviyyəsində yarışlar, müsabiqələr təşkil edilir. Bu dəfə də belə yarışlardan biri Ulu Öndərin adını daşıyan Heydər Əliyev mərkəzində başlanıb. Dövlət himninin sədaları altında Heydər Əliyev və Azərbaycan tarixi adlı 3-cü Ümumi Respublika bilik yarışına start verildi. Heydər Əliyev Azərbaycan tarixində silinməz izlər qoyub. İstər Sovet, istərsə də müstəqillik illərində hakimiyyətdə olduğu dövrdə Azərbaycanın inkişafı Heydər Əliyev üçün əsas məsələ olub. Bu fikirlə çıxışına başlayan Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov, rəhbərinin etdiyi qurumun Ulu Öndərin irsinin araşdırılması ilə bağlı silsilə tədbirlər keçirdiyini xatırlatdı. Onun sözlərinə görə, ümumi liderin həyat və fəaliyyəti ilə bağlı maraqlanan, elmi iş yazan gənclər mərkəzin arxivindən kifayət qədər istifadə etmək imkanı əldə edirlər. Anar Ələkbərov yarışın dövlət bayrağı günü ərəfəsində keçirildiyini xüsusi vurgulayaraq, Azərbaycan bayrağının 1918-ci ildə təsdiq olunduğunu və bu bayrağı ilk dəfə Heydər Əliyevin Naxçıvanda ucatdığını diqqətə çatdırdı. 2009-cu ildə isə Prezident İlham Əliyev 9 noyabrı Dövlət Bayrağı günü kimi təsis etdi. Təhsil Nasir Mikayil Cabbarov ilk olaraq təhsilin inkişafında Heydər Əliyev fondunun həyata keçirdiyi layihələrdən danışdı. Nazir Heydər Əliyev və Azərbaycan tarixi adlı 3-cü Ümumi Respublika bilik yarışının əhəmiyyətini qeyd edərək, Azərbaycan tarixində Heydər Əliyevin xüsusi rolunun olduğunu dedi. O belə yarışların gənclərin öz karyeralarında uğur qazanmasına kömək etdiyini də bildirdi. Bilik yarışı Dövlət Bayrağı günü ərəfəsində təsadüf etdiyi üçün tədbir iştirakçılarına bu tarixi günlə bağlı videoçarx təqdim olundu və sonra iştirakçıların həyəcanla gözlədikləri yarışa başlanıldı. Yarışda ülkənin ali təhsil müəssisələrində bakalavr və magistr səviyyələri üzrə təhsil alan tələbələr iştirak edirdi. 42 ali məktəb komandasının hər birində 6 əsas və 2 ehtiyat iştirakçı təmsil olunurdu. 3 turda keçirilən yarışın hər turunda Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətinə, Azərbaycan tarixinə dair 12 sual səsləndirildi. Münsiflər heyətində Heydər Əliyev Mərkəzi, Təhsil Nazirliyi və Azərbaycan Milli İlmlər Akademiyası Tarix İnstitutunun nümayəndələri təmsil olunurdu. Nəhayət gərgin mübarizədən sonra qalib komandalar 3 tur üzrə qazanılan ümumi xallar əsasında müəyyənləşdirildi. 1-ci, 2-ci və 3-cü yerləri tutan komandalar mükafatlandırıldı. Biz fəxr edirik ki, ümumiliyyənin adını daşıyan yarışmada böyük qalib olduq ümumi respublika üzrə. Bizim üçün böyük uğurdur ki, Heydər Əliyevin Ulu Öndərin irsini araşdırdıq və burada yarışda sübut etdi bütün ali məktəblərə. Biz ümumiyyətlə keçən də yarışda iştirak eləmişdik və belə deyək də bazamız var idi də bizim bu yarış barədə. Biz uşaqlarla inandıq ki, qələbə çalacağımıza və tutduq qələbə çaldıq. Heydər Əliyev demək mənim fikrimcə Azərbaycan Respublikası deməkdir. Çünki biz bu yarışa hazırlaşarkən Heydər Əliyev haqqında öyrənmək istəyirik ki, bütün Azərbaycan tarixi haqqında da öyrəndik və bu bizim üçün bunun bizə çox xeyri dəydi. Yarışa hazırlıq məqsədi ilə bütün komandaların oktyabrın 31-dən noyabrın 5-nə dək Heydər Əliyev mərkəzinə ziyarəti təşkil olunub. Tələbələr mərkəzdə fəaliyyət göstərən Heydər Əliyev muzeyində ümumili liderin həyat və fəaliyyətinə dair məlumatlar əldə edib. Burada toplanan arxiv materialları əsasında araşdırma aparıblar. Almaz Mahmud Faik Məstanov xəbərlər.